Salam əziz dostlar, sizi salamlayıram. Bayaqdan izləyicilər mənə video göndərir ki, Vəfa yenə sözü bitəndə efirdən səndən danışır və birinci məhkəmədən danışır. Məhkəməni görün gətirib şou verilişi səviyyəsinə endirib hər dəfə məhkəmə də bunun əlində şou verilişində mövzu olur. Etməyin belə şey zaur. İcazə verməyin ki, o boyda ali orqan o cür burum gəlsin sizin şou verilişində şou mövzusu olsun. Mən akulalarla vuruşub udan afət Fərman qızıyam, odda yanmaz, suda batmazam. Şikayəti də geri çəkən nakişi qızıdır ha Vəfa. Hodri meydan demişəm. Hələ ki bura qədər heç nə eləyəmirsən, sən hep başa salıblar ki, çıx efirdən şərat, böhtan at, afəti provokasiya çək. Bu verdiyin məhkəməyə ki şikayət verirsən, bununla sənə deyiblər heç nə eləyə bilməyəcəyik. Gedin də onu provokasiya çək, keçəl suya getməz. Sonra orada deyirsən ki, mənimlə yox, mənim uşaqlarımın atası ilə, ataları ilə problem yaşayan müğənnilərdir. Mən müğənnilərlə konferans elədim ki, ay qızlar, bu uşaqların ataları kimlərdir? Allah'ın olsun Vəfa, heç birimiz tanımırıq. Sən uşaqları kimdən doğumsan, heç bizə maraqlı da deyil. Ay qız, bu söz söhbət kəsmək üçün çıx. Burada nə var ki, 2 dəfə 2 4 edir. Ora Metirkanda göstər uşaqların atalarında, familiyalarında. Əgər göstərə bilirsənsə, göstərə bilmirsən. Boş qazan həmişə danqıldayır dostlar. Boş qazan həmişə səs çıxardır. Heç görmüsünüz dolu qazan səs çıxarar? Yox, çünki dolu qazan doludur. Boş qazanın ağzına qapağı qoyun, evdar xanımlar danq eləyəcək. Sonra gəlirəm o bir məsələyə. Övladınızın müqəddəs günündə əxlaqsızlar gəlib xeyir-dua versinlər. O xeyir-dualar keçmir onsuz da. Çünki Rəbbim o xeyir-duaları qəbul eləmir. Xeyir-duanı başı bütöv adamlar verməlidir. Sonda onu demək istəyirəm ki, adamın çox yox. İkisi dənə Vəfanın qardaşı kimi qardaşı olar. Qeyrətimə qurban olma qardaş. Ay Vəfanın qardaşı, bu yeznə kimdir? Keçən dəfə də dedim. Bu yeznəni tanıyırsanmı? Adı nədir? Familiyası nədir? Uşaqlar kimlərdən doğulub? Bu kimi nəzərdə tutur efirdə danışır? Cəmaatın haqlı əri olurlar da, belə qanuni əri olurlar. Ərim deyəndə, biz ərim deyəndə deyirik böyüklərdən üzr istəyirik. Bu hər həftə 8 mən 9 çıxır efirdən. Uşaqlarımın atası. Vəfa, sən bilirsənmi ki, uşaqların atasını kim deyir? Azərbaycan kişiləri o vaxtı Rusiyaya qazanç dalınca gedəndə, indi orada həyat yoldaşları yanlarında yox, kişi xeylağı içkinin zibilinə düşür, oradan Nadiyadan, Katyadan, Olyadan əlinə keçir. Orada 3-4 gündən sonra da arvadlar yanında uşaq gəlir ki, uşaqlarımın atalarını axtarıram. Sən bu danışığın bunları oxşadır. Batdıqca batırsan, artıq Rusiyadakı Azərbaycanlılar da Ağqaradan seçməyə başlayıblar. Əziz Rusiyada yaşayan Azərbaycanlı ailələr, toylarınızı ailə dəyərlərinə dəyər verən, düzgün ailə quran, zaksla, qanunla ailə quran, əxlaqlı müğənnilərə deyin. Onsuz da pul qazanırsınız, o pulu xərcləyirsiniz. Heç vaxt icazə verməyin ki, ay Vəfanın qardaşı, of, yenə peysərim ağırdı. Oy, təyyarədə əyri oturmuşam, belə, Vüsal, peysərim ağırdı. Deməli, ay Vəfanın qardaşı, yeznənin adı nədir? Vəfa çıxır efirdə deyir, uşaqlarımın atası, ataları bilməm, mən baxmamışam. Kimdir də bu, biz bilək, görək bu Alen Delondu kimdir?